Salam. Bizim bugünkü dərsimiz avtotrof orqanizmlərdə maddələr beynəşimi ibadələsi fotosintezdir. Bilirik ki, qidalanmasına görə canlılar 3 qrupa ayrılır: avtotrof, heterotrof və miksotrof. Avtotrof canlılar özləri üçün lazım olan üzvi maddələri qeyri-üzvi maddələrdən sintez edə bilən canlılardır. Heterotrof canlılar isə Hazır izvı maddələrlə qidalanan canlılardır. Yəni bunlar özləri üçün izvı maddəsini sintiz edə bilmirlər. Miqstotrof canlılar isə həm avtotrof, həm də heterotrof yolla qidalanan canlılardır. Bunlara yaşlıq, lenna, volvox, nependes, micochetan və sər kimi orqanizmlər aid edilir. Avtotrof orqanizmlərə aiddir. Bitkilər, sianabakteriyalar, qırmızı bakteriyalar və yaşıl bakteriyalar. O orqanizmlər özləri qeyri-üzvi maddələrdən üzvi maddə hazırlaya bilirlər. İlk, yəni yaranan autotrof canlılar qırmızı bakteriya və yaşıl bakteriyalardır. Lakin onlar e, özləri üzvi maddə yaradan zaman havaya sərbəst olaraq oksigen ayıra bilmirdilər. Yəni bunlar fotosintez prosesini yerin yetirmirdilər. Fotosintezə oxşar olan digər proses, xemosintez prosesini həyata keçirirdilər qırmızı və yaşıl bakteriyalar. Fotosintez zamanı onlar günəş enerjisindən deyil, kimyəvi rabitələr enerjisindən istifadə edərək qeyri-rizvə üzv maddələrdən üzvi maddələr yaradırdılar. İlk fotosintez edici canlı isə sianabakteriyalar olmuşdur. Sianabakteriyalar ilk dəfə olaraq sərbəst havaya sərbəst olaraq oksigen molekulu ayıra bil bilən canlı idi. Daha sonra bitkilər də avtotrof canlıdır və onlar fotosintezi həyata keçirirlər. Fotosintez prosesini şərti olaraq 2 mərhələyə ayırırıq: işıq və qaranlıq mərhələləri. Fotosintez prosesini öyrənməzdən əvvəl xloroplastın quruluşuna nəzər salaq. Xloroplast 2 membranlı orqanoiddir. Xarici membranı hamar, daxili membranı isə qırışlıdır. Bu qırışların yaranmasına səbəb qranlardır. Hər bir qran özü də tilakoidlərdən təşkil olunmuşdur. Fotosintezin necə getdiyinə baxaq. Bu şəkildə bitkinin bir toxuması göstərilmişdir və onun hüceyrəsində xloroplast böyüdülmüş və xloroplastın quruluşu göstərilmişdir. Və xloroplastın quruluşunu burada daha aydın görürsüz. Bu içəridə olan xloroplastın stroma hissəsidir. Xloroplastın membranı və tilakoidin membranı göstərilmişdir. İşığın mərhələsi xloroplastların qranlarında gedir. İşığın şüası Iı, deməli, qranalları təşkil edən tilakoidin üzərinə düşür və burada həmin o membranda yerləşən xlorofil molekulyu həyecanlanır. Həyecanlanan elektronlar öz orbitindən çıxır və daşıyıcı molekullarla tutularaq tilakoidin membranın xaridinə aparılır və burada mənfi yüklü elektrik təb elektron təbəqəsi yaradır. Həmin o itirilən elektronun yerini bəs nə doldurur? Burada ə, suyun fotolizi baş verir. Yəni fotoliz nədir? Su molekulu işığın təsirindən parçalanır, yəni fotolizə uğrayır. Su molekulu parçalanaraq OH mənfiradikalına və ə, hidrogen protonunu əmələ gətirir. Burada hidroksil ionu öz elektronunu xlorofilə verərək onun itmiş elektronlarının yerini doldurur və sərbəst OH radikalına çevrilir. Hidrogen protonu isə baxın burada e, deməli xloroplastın tilakoidin membran daxili səthində müsbət yüklü e, elektron təbəqəsi yaradır. OH radikali özü aktiv olduğu üçün birləşirlər və deməli 4 dənə OH radikali birləşərək fotosintezin kənar məhsulu hesab edilən oksigen və suyu əmələ gətirirlər. Baxın, bu hissədə göstərilmişdir. Burada oksigen e, molekulyar qaz halında ətraf mühitə çıxır. Deməli, e, xlorofil xıla, həyəcanlandı və elektronu itərək tilakoidin xarici membranında mənfi yüklü elektron təbəqəsi yaratdı. Ay suyun fotolizi nəticəsində hidrogen protonları istə daxili tərəfdə müsbət yüklü elektron təbəqəsi yaranır və bu zaman onların arasında potensiallar fərqi yaranır. Bu da potensiallar fərqi böyükran səviyyəsinə, yəni 200 mV-a çatdıqda tilakoid membranının boyucu düzülən ATP sintetaza molekulları arasında proton kanalı yaranır və burada olan H protonları sürətlə bu kanaldan keçir və e, burada yüksək enerji səviyyəsi yaranır. Həmçinin bu yaranan enerjidən e, adef və fosfat turşusu molekullarından ATP sintez olunur. Baxın bu hissədə adefdən ATP-nin sintizi olunması göstərilmişdir. Bundan başqa e, ATP-dən başqa NAD+ da vardır ki, NAD+ özü də enerji akkumulyatoru rolunu oynayır və hidrogen atomu ilə birləşərək burada nadiyev haşı əmələ gətirir. Nadiyev haşı əmələ gəlməsi də burada göstərilmişdir. Bununla e, deməli fotosintezin işıq mərhələsi bitmiş olur. Daha sonra isə qaranlıq mərhələ başlayır. Qaranlıq mərhələ xloroplastın stromamasında gedir. Yəni baxın, bu hissədə gedir. Qaranlıq mərhələ həm işıqda gedə bilər, həm də qaranlıqda gedə bilər. Fotosintezin qaranlıq mərhələsinə həm də karbonun fiksasiya fazası deyilir stru olmadı həmişə 5 atomlu karbon olur. Yəni pentoza olur. Həmin o pentoza bilirik ki, biz ger havadan daima karbon qazı daxil olur. Həmin karbon qazı pentoza ilə birləşir və 6 atomlu karbon birləşməsi, yəni hekzozanı yaradır. Hekzoza çox davamsız birləşmədir və 2 ədəd 3 atomlu karbon birləşməsinə, yəni triozaya parçalanır. Daha sonra bu triozlar birləşərək karbohidrat yaradırlar. Deməli biz ümumi şəkildə qranlıq mərhələni necə yaza bilərik? Deməli əvvəlcə pentuza özünə birləşdirir. Karbon qazını alınır. Heksoza. Heksoza davamsız birləşmədir, parçalanır. 2 ədəd triozaya. Triozlar isə özləri e, deməli ATP atif, ATP-dən bir fosfat qəbul edir və molekulu enerji ilə zənginləşdirir. Daha sonra bu triozolar nə deyib H-dan özünə bir H atomu birləşdirərək karbohidratı yaradır. Deməli C5, C6, C3 yenidən C6, yəni heksozanı yaradır və glükozaya çevrilir. Yəni C6H12O6-na yaradır. Triozların hamısı bu siklidə iştirak edir. Bir qismi isə ə, yenidən birləşərək pentozalar əmələ gətirir ki, bu da yenidən dövrəyə daxil olur. Ümumi bu dövrəyəni isə Calvin sikli adlandırırlar. Bütün bu qeyd etdiklərimizi əsasən ə, biz fotosintezin ümumi tənliyini yaza bilərik. Necə baş verir? A karbon qazı ilə su birləşərək glukoza və oksigen əmələ gətirir. Yəni 6 molekul karbon qazı, 6 molekul su ilə birləşir glukoza və 6 molekul oksigen qazu ayrılır. Həmçinin bu zaman enerjidə ayrılır, yəni bu reaksiya ekzotermik reaksiyadır. Deməli, işıq fazasında oksigen və su yaranır. Bunlar fotosintezin kənar məhsulu hesab edilir. Qaranlıq fazada isə glukoza yaranır. İşıq faza xloroplastın qranullarında gedir, qaranlıq faza isə stromada gedir. Fotosintezin məhsuldarlığı Nə deməkdir? Ümumiyyətlə fotosintez özü azenerjili maddələrdən yüksək enerji malik maddələr əmələ gətirir. Yəni su və karbon qazından glukoza əmələ gətirir, həmçinin də oksigen qazı ayrılır. Bitkilər üzərinə düşən günəş enerjisinin yalnız 1%-dən istifadə edirlər. Yeganə istisna xlorella yosundur ki, o günəş enerjisinin 12%-dən istifadə edir. Fotosintezin məhsuldarlığı isə burada gördüyünüz düsturla hesablanır. Yəni 1 kvadrat metr yarpaq sahəsində 1 saat ərzində yaranan 1 qram üzvi maddəyə bərabərdir. İşıqlama şəraitini artırmaqla bitkinin məhsuldarlığını artdırmaq mümkündür.